Noyabrın 18-də Spiker Sahibə Qafarovanın sədirliyi ilə Milli Məclisin növbəti iclası keçirilib. Spiker iclası açaraq ölkə prezidenti tərəfindən Milli Məclisə daxil olmuş 5 yeni qanun və bir qərar layihəsini gündəliyə daxil etməyi təklif edib. Deputatlar iclasın yeni gündəliyini təsdiq etdikdən sonra 2023-cü ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi davam etdirilib. Əvvəlcə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili Azərbaycan Respublikasında 2023-cü il üçün yaşayış minimumu haqqında Azərbaycan Respublikası qanununun layihəsi barədə məlumat verib. Tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi barədə Parlamentin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov məlumat verib. Layihə birinci oxunuşda qəbul edilib. Parlamentin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov Azərbaycan Respublikası Milli Məclisinin Parlamentlərarası Əlaqələr üzrə işçi qruplarının rəhbərlərinin seçilməsi haqqında Azərbaycan Respublikası Milli Məclisinin qərarında dəyişikliklər edilməsi barədə Milli Məclisin qərar layihəsi haqqında məlumat verib. Qanun layihələri barədə deputat Musa Qasımlı fikirlərini bildirdikdən sonra qanun layihələri ayrı-ayrılıqda səsə qoyularaq təsdiqlənib.